Avqustun 11-i gecə saatlarında Moskva vilayətinin Dalqabrudin şəhərində hərbi hissədə yanğın baş verib. Bu barədə Rusiya mətbuatı məlumat yayıb. 1200 kvadrat metr sahəni əhatə edən yanğın əskərlərin olduğu kazarmada başlayıb. Hərbi hissədə 4-cü hava hücumundan müdafiə diviziyası yerləşir. Yanğının səbəbi və zərər çəkənlər barədə məlumat verilmir. Qeyd edək ki, son vaxtlar Rusiyada yanğın və partlayışların sayı artıb.